İslam'a və Yəhudiliyə görə peyğəmbər olan Nuh peyğəmbərin şərab içərək sərxoş olub çadırda lüt yatdığını bilirdinizmi? Bunu bilmirsinizsə, o zaman videonu sona qədər izləməyi unutmayın və verilən mənbələri özünüzdə araşdırın. Bu harda keçir? Bu keçir Yəhudilərin müqəddəs kitabı olan Tövratda. Tövrat yaradılış bölümü 9-cu fəsil 18-ci ayədən başlayıb oxuya bilərsiniz. Burada Nuhun oğulları başlığı ilə verilir. Yaradılış 9-cu fəsil 18-ci ayə. Gəmdən çıxan Nuhun oğulları bunlardır: Sam, Ham və Yafəs. Hamdan Kənan törədi. 19-cu ayə. Nuhun 3 oğlu bunlardır və yer üzündə yayılan bütün insanlar onlardan törədi. Burada nə deyir? Yaradılış 9-19-a deyir ki, Nuhun 3 oğlu bunlardır və yer üzündə yayılan bütün insanlar onlardan törədi. Deməli, Nuhun gəmisi deyilən bir şey azdan çoxdan bilmiş olarsınız. Nuh gəmiyə heyvanlardan bir cüt və öz yaxın ailə üzvlərini mindirir. Bu da Tövratın digər ayələrində keçir. Və bu daşqın bitdikdən sonra Nuh gəmidən çıxır. Deyir ki, bütün insanlar bu Nuhun 3 oğlundan törədi. Bunu Yaradılış 9-19 deyir. Gəl baxaq 9-20-yə. Nuh torpağı becərməyə başladı və bir üzüm bağı saldı. 21-ci ayə. O şərab içib sərxoş oldu və öz çadırında çılpaq uzandı. 22-ci ayə. Kənanın atası Ham atasının çılpaq olduğunu gördü və bunu bayırda iki qardaşına söylədi. 23-cü ayə. Sam və Yafəs bir paltar götürüb öz çiyinlərinə saldılar və dal-dalı içəri girib atalarının çılpaq bədənini örtdülər. Onlar üzlərini əks tərəfə çevirmişdilər ki, atalarının çılpaqlığını görməsinlər. 24-cü ayə. Nuh öz sərxoşluğundan ayıldı və kiçik oğlunun əməlini bilib dedi: Kənana lənət olsun. 25-ci ayə. Öz qardaşlarının qullarına qul olsun. 26-cı ayə. Yenə dedi: Samın Allahı Rəbbə alqış olsun. Kənan ona qul olsun. 27-ci ayə. Allah Yafəsə genişlik versin. Samın çadırlarında yaşasın. Kənan ona qul olsun. Sonra burada keçir Nuhun ölümü. 28-ci ayədə Nuh daşqından sonra 350 il yaşadı. 29-da da deyir ki, o 950 il ömür sürüb öldü. 950 yaşında Nuh peyğəmbər ölür. Deməli, Yaradılış 9-cu fəsilin başlasanız oxumağa, zaten orada gəmiyə mindirilənlərdən, orada olan ailə üzvlərindən söhbət gedir və Yaradılış 9-19-a da deyir ki, yer üzündə olan bütün insanlar sonradan Nuhun bu 3 oğlundan törədi. Çünki daşqın olur yer üzündə, insanlar, canlılar heç nə qalmır. Tək qalanlar Nuhun gəmisində olanlar idi. Xilas onlar oldular. Və Nuhun da burada şərab içməsin, sonradan üzüm bağı salır, şərab içir, sərxoş olur, çadırında lüt yatır. Bunu da mən demirəm, bunu Tövrat deyir. Tövratın Yaradılış bölümü 9-cu fəsildən başlayıb oxuya bilərsiniz. Və bir şey də qeyd edeyim ki, bizim eyni bu Trezvi Budda adlı Telegram kanalımızda var. Burada bütün paylaşımlarımız mənbələri ilə orada və internet sılkaları ilə Telegram kanalında paylaşılır. İstəyən olsa abunə olsun və oradan mənbələri götürüb özü də araşdırsın. Zaten TikTok'da da paylaşımlarda mənbələri qeyd olunur. Bir zəhmət əziyyət çəkin, söyməmişdən, agresiya göstərməmişdən qabaq verilən mənbələri araşdırın.